26 avqust 2023-cü il. Ölkə başçımızın Laçın şəhərinə qayıtmışıq. Zabux, Sus kəndləri Azərbaycan ordusunun nəzarətinə götürüldü. Həmin tweetdən təqribən bir aya yaxın demək olar ki, vaxt keçir və biz artıq yenidən Laçındayıq. Gəlişimizə səbəb isə qısa müddətdə həyata keçirilən və təməli qoyulan infrastruktur layihələridir. Gəldiyimiz ilk məntəqə Qarabağ və Şərqi Zəngəzur İqtisadi rayonları ərazisində icra olunan mühüm əhəmiyyətə malik Kəlbəcər-Laçın avtomobil yoludur. Və hazırda biz həmin avtomobil yolunun 35-ci kilometrliyində və 2400 metr uzunluğunda Laçın Beynəlxalq Hava Limanının giriş tünelinin qarşısındayıq. Yolumuzun layihə üzrə ümumi uzunluğu 76,3 kilometr təşkil edir. Mövcud yolun uzunluğu isə 109 kilometrdir. Yol üzrə 12 ədəd tunelin və 26 ədəd körpünün tikintisi nəzərdə tutulmuşdur. İşlərimizin 2024-cü ildə başa çatması nəzərdə tutulmuşdur. Hal-hazırda tunelimizin 350 metr hissəsində qazma, partlatma və püskürtmə beton işlərinin tamamlanması işləri başa çatmaqdadır. Bərpa quruculuq işlərinin aparıldığı növbəti dayanacağımız isə Laçın şəhərinin cənub girişində tikiləcək 110-35-10 kilovoltluq rəqəmsal yarım stansiyadır. Məhz bu yarım stansiyada gələcəkdə Laçın şəhəri və ətraf kəndlərin ölkəmizin enerji sisteminə qoşulması, fasiləsiz elektrik enerji ilə təhsil edilməsi nəzərdə tutulub. Laçında ümumiyyətlə iki yarım stansiya olacaq. Onun bildiyiniz kimi Qorçudakı Qorçu yarım stansiyası da Azərenerji tərəfindən tikintisi başa çatmaqdadır. Ora çəkilən xətt də Kəlbəcərdən 42 kilometr xətt başa çatıbdır və Laçın yarım stansiyası. Yəni bütün Laçın rayonu bu iki yarım stansiyanın üzərində olacaq. Toğruquluzadə, Nuran Ələkbərli, ATV Xəbər.